Türkiye'de baş veren güclü meşe yangınlarının söndürülmesine kömək məqsədilə bu ölkəyə yollanan Fövqəladə Hallar Nazirliyinin yangın söndürənlərinin ilk qrupu Bakıya qayıdıb. Qardaş ölkədən qayıdan heyət Heydər Əliyev Beynəlxalq Aeroportunda qarşılanıb. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq yangınla mübarizədə dəstək üçün Fövqəladə Hallar Nazirliyinin 743 şəxsi heyəti, 97 texnikası, 1 helikopteri və 1 ədəd amfibiya təyyarəsi göndərilib. Türkiyədəki meşə yangınları ilə mübarizəyə başlayan gündən amfibiya təyyarəsi 98, helikopter isə 204 dəfə havaya qalxaraq yangın ocaqlarını ümumilikdə 1404 ton su töküb. Gün içində əlimizdən gələn artıqlamasıyla orada işlər görüldü. Yangınlar tam söndürüldü hamısı. Necə lazımdı ölkəmizi orada təmsil elədik. Ərazi dağlıq əraziydi, meşəli əraziydi. Orada iş aparmaq biraz çətin idi. Amma öhdəsindən gəldi şükür Allah'a. Bu bizim üçün böyük təcrübə idi. Həm də bizim qardaş ölkə idi. Biz orada nəyimiz vardı, qanımızın bahasını olsaydı biz orada öz xidmətimizi göstərməliydi. O ölkəyə öz köməyimizi göstərməliydi. Bu da bizim ölkə başçısının bizə verdiyi bir tapşırıq idi.